Fövqəladə Hallar Nazirliyi və Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin birgə təşkilatçılığı ilə metronun nizami stansiyasında təlim keçirilib. Fövqəladə Hallar Nazirliyindən verilən xəbərə görə, təlimin mövzusu Bakı Metropolitenində baş verə biləcək fövqəladə hadisələr zamanı birgə fəaliyyətin təşkili olub. Təlimə rəhbərlik Fövqəladə Hallar Nazirliyinin Baş Əməliyyat İdarəsi tərəfindən həyata keçirilib. Əvvəlcə Nazirliyin 112 qaynar telefon xəttinə metronun nizami stansiyasında qısa qapanma nəticəsində şərti qatı tüstülənmə və yanğın barədə məlumat daxil olub. Dərhal Nazirliyin Dövlət Yanğından Mühafizə, Dövlət Yanğın Nəzarəti, Xüsusi Riskli Xilas Etmə Xidmətləri və Bakı Regional Mərkəzinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Şərti hadisə ilə bağlı metropoliten əməkdaşları tərəfindən ilk olaraq stansiyanın bağlanması, tuneldə işçi işıqların yandırılması, təmas reyslərdən gərginliyin kəsilməsi üçün qısa qapayıcıların pozulması, keçid qapılarının açılması işləri həyata keçirilib. Fövqəladə Hallar Nazirliyinin mobil yanğın xilas etmə qrupları tərəfindən fərdi mühafizə vasitələrindən istifadə edilməklə operativ olaraq kəşfiyyat və əməliyyat şəraitinin qiymətləndirilməsi işləri aparılıb. Qısa müddətdə şərti yanğın söndürülüb, xilas etmə vasitələri tətbiq edilməklə zərər çəkmişlər təxliyə olunaraq onlara ilkin yardım göstərilib. Uğurla keçən təlimdən sonra nəticələr müzakirə olunub. Fövqəladə Hallar Nazirliyi və metropolitenin əməkdaşları arasında obyektdə baş verə biləcək fövqəladə hallarda xilas etmə işlərinin aparılması, zərər çəkmişlərə ilkin yardımın göstərilməsi və təxliyə zamanı təhlükəsizlik qaydaları ilə bağlı fikir mübadiləsi aparılıb. Təlimə Fövqəladə Hallar Nazirliyinin ümumilikdə 5 ədəd texnikası və 35 nəfərdən ibarət şəxsi heyəti cəlb olunub.